Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizlere çok güzel bir reseptim var. Bence bu resepti kaçırmayın, sınayın, inşallah sizler de beğenersiniz. Her birimizin evinde mütləq ki uşaqların beğenmediği, özümüzün yemediğimiz veya çok hazırlamışıqsa artık kalan mütləq ki cem, mürəbbə olur. Bu reseptim cem ilədir, yəni bir istəkan cem istifadə etmişəm, qarpız cemi. Siz istəsəniz mürəbbə suyu istifadə edə bilərsiniz. Çox dadlı piroqumuz üçün bizə lazımdır 1 stəkan kimi süd, yarım stəkandan biraz az şəkər tozu, un, kakao, vanil, qabartma tozu, yumurta və əlbəttə ki 1 stəkan cem. Adi qaydada yumurtanı qaba əlavə edirəm, 1 çimdik duzla biraz 1 dəqiqə kimi köpürdürəm. Şəkər tozu əlavə edib, yenə 1-2 dəqiqə kimi qarışdırıram ağırına qədər. Şəkər tozu əlavə etməsək də olar. Sadəcə olaraq yumurtanı ağartmaq üçün şəkər tozu əlavə etdim. Harası 2 xörək qaşığı kimi. Daha sonra sırası ilə cem, süd, duru yağ və lazım olan bütün ərzaqları adi keks hazırladığımız kimi sırası ilə əlavə edirəm. Kakao sevmeyenler kakao əlavə etməyə də bilər. Yəni bu vacib deyil. Sadəcə olaraq mən çox sevdiyim üçün həm də rəngini istədiyim kimi alınsın deyə kakao əlavə etdim və bir çimdik soda da əlavə etmişdim qabartma tozu ilə birgə. Lazım olan ərzaqların miqdarını videonun altında dəqiqliklə yazacağım inşallah. Onu da əlavə edib çox gözəl bir məhlul əldə edirik. Mütləq ki bu məhlul qatı olmamalıdır, yəni duru hal olmalıdır. Ümumiyyətlə yadınıza saxlayın, keks xəmirləri nə qədər duru hal kimi olsa o qədər yumşaq, kövrək olur həqiqətən də. Yəni mən bunu artıq dəfələrlə sınamışam, yəni un əlavə, çox un əlavə etməyin heç bir xeyri yoxdur. Çox axışqan, gözəl bir xəmir olmalıdır. Mən belə bir borçamda hazırladım, şişə qabda. Yağlayıram, unlayıram və xəmiri əlavə edirəm. Öncədən isidilmiş sobada 180 dərəcədə 35-40 dəqiqəyə bişir hazır olur və üzərinə qoz əlavə edirik. Mən belə görüntü üçün qoz əlavə etdim. Sizlər kakos əlavə edə bilərsiniz, üyüdülmüş üzərinə qoz səpə bilərsiniz, istədiyinizi əlavə edə bilərsiniz üzərinə. Artıq cemli biskvitimiz hazır oldu. İnanın ki, pişərkən ətri bürümüşdü. Dadı o qədər gözəldir ki, həqiqətən də qətiyyən o uşaqların bəyənmədiyi, yemədiyiniz cemin o biskvitin içərisində olduğu bilinmir. Sizlər də inşallah sınayın. Yayda əziyyətlə bişirdiniz mürəbbə suyu, cem. Yəni qətiyyən əgər yeyilmirsə, çölə atmayın. Belə reseplərdə istifadə edin. Əmin olun ki, çox gözəl olur. Yəni çünki başqa deməli komponentlərlə, başqa ərzaqlarla qarışır və onun qətiyyən dadı hiss olunmur. İnşallah sizlər də hazırlayarsınız. Biskvit biraz soyduqdan sonra hər qoz ləpəsinin üzərində olacaq şəkildə kvadrat formada dilimləyirik. Paxlava formasına dilimləmək olar və servis edirik. İnanın ki, kəsərkən, servis edərkən belə çətinlik çəkdim. O qədər yumşaq kövrək idi ki, yəni özündən ovulurdu. Çox gözəl bir reseptdir. İnşallah sınayın sizlər də iftar süfrələrinizə hazırlayın. Bir gün nüş edin ailənizlə. Yeni-yeni reseplərlə görüşənə qədər Allah hər kəsin orucunu qəbul etsin. Kanalıma dəstək olmaq üçün abunə olub videolarımı bəyənməyi, paylaşmağı unutmayın və mütləq zınqrov işarəsini aktivləşdirin ki, mən yeni videolar yüklədikcə sizə ilk xəbərdarlıq gəlsin və ilk izləyənlərdən olasınız. Gözəl rəylərinizi hər zaman gözləyirəm.